Ukrayna Rusiya ilə sərhədə qoşun toplayır. Galanyus xəbər verir ki, bu barədə ölkənin Müdafiə Nazirliyi öz Facebook səhifəsində məlumat yayıb. Xüsusilə məlumatda bildirilir ki, Kırımla sərhədə Buk M1 Zenit raket komplekslərinin döyüş qurğuları gətirilib. Bu, hava hücumundan müdafiə bölmələrinin taktika hazırlığı çərçivəsində həyata keçirilmişdir. Əraziyə yerləşdirilən komplekslər təlimlərdə iştirak edəcək. Xatırladaq ki, Ukraynanın sabiq prezidenti Petro Poroshenko bugün Qurban Bayramı münasibətilə Kırım Tatarlarına və Ukrayna müsəlmanlarına müraciət edərək, Kırımın bir il ərzində Ukraynaya qayıdacağına söz verib.